Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Değerli vətənlərim, değerli soydaşlarım, mən siyasi blogger Qabil Türkoğlu sizlərlə canlı yayındayam. Səsim necə gəlir, zəhmət olmasa yazardınız. Burada qısa bir yayım. Daha sonra keçəcəyik. Hara keçəcəyik, əzizim vətənlərim. Xalqın Səsi kanalına, orada əlbəttə geniş yayım olacaq. Öncəliklə, dəyərli həmvətənim, dəyərli soydaşlarım, sizə bir səs yazısı göstərəcəm. Daha sonra əsas məsələyə keçəcəm. Baxın, Ruslan Cəlilov barədə. Bilirsiniz ki, mən hər adam barədə bu qədər... İndiyə kim görmüşsünüzmü ki, Qabil hansı adam barədə bu qədər danışa? Görmüşsünüzmü siz? Elə bir şey. Qabil bu qədər danışa. Görürsün, bax, mənim elemental bir videom var da, bunu sizə göstərirəm, bax. Bunu sizə göstərirəm, bax, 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 bu video. Bu video. Onsuz da gördünüz, 4 nəfər adam göndermişdi, ikisi maşında, ikisi üzerime düştü. Mənim dizimi yere koyabilmedi. Onun udarlarını gördüm, zaten ne boksuyor, elinde soka soka gelir. Ne soka soka, bilmirəm neçə dənə soka. Bak bu video var ha. Bak bu video var ha. Yani YouTube kurallarına göre mən vermirəm, belə soka soka gedirdim. Deyirəm, sonra videonu göstərirlər, sonra da deyirəm ki, zaten 6 nəfər idilər, mən onlara nə edə bilərdim? 4 nəfər, ikisi də maşında 6 nəfər. Əslində qalsa, polis məni ilk dəfə çağıranda, deməli kriminal polis gələndə, sonra da daha yuxarı polislər gəldi. Mən birinci elə bildim, məni 2 nəfər vurub. Dedim ki, 2 nəfər idi. Yəni, doğrudan da. Mən səhər zaman demişəm bunu, belə vura-vura gedən zaman başımın dalından vurdu. Hələ birinci anda elə bildim tək idi. Sonra yadıma düşdü, başımın dalından vurdular axı mən dəmirdən, 5 barmaqdan. Hə, sonra polisə dedim, aşağısı 2 nəfər olmalıydı, 2 nəfər. Sonra məlum olur ki, 6 nəfər olublar. Videoya da baxanda görünür ki, ən azından 4 nəfər orada məni vurur. Hətta burada dediyim söz də 2 nəfər vurdu məni 2 nəfərlə maşında. Bu da burada da həmən o polisə də deyəndə az adam bilmişəm mən bunu. Yəni bu video Dövlət Təhlükəsizlik Xidmətinin videosudur. Qabil zaman-zaman Dövlət Təhlükəsizlik Xidmətinin yuvasına çomaq soxanda, yəni adamlarına dəyəndə bu video yayımlanır. Bax yenə də TikTok'da yayımlayıblar bunu. Sanki mənim burada aşağılamalı bir şey nədir? İlham Əliyev utansın. Mən niyə utanıram ki? Mənim başıma gətirənlərin məndən də artıq Tofiq Yaqubunun, Əli Kərimin və digərlərinin başına gətiriblər. Bunu, yəni, mən deməli, Fuad Muradovdan da bilirsiniz, adam yenə də mənim zabit yoldaşlarına oturub yiyib içən zaman elə baxın, Fuad Muradov məməli şeyzad deyirik, bəbə, aşağılayırıq da belə pis çıxmasın. Təmin söhbət edir, aşağılayırıq da küçük balasını. Amma Bəxtiyar Hacıyevi salırlar banda dilə, o görür ki, kresloda oturub Fuad Muradov ondan sorğu sual eləyir. Sizin xəbəriniz var mı? Daxili İşlər Naziri, İdman Naziri. Nazirlər onu qəbuluna çağırır, o intervi götürür, şey, nə termin götürür. Xəbəriniz var mı Fuad Muradov nazirlərlə oturdurur? Xəbəriniz var mı Fuad Muradov birbaş Əli Nağıyevin sağ əlidir? Həmən o Fuad Muradov mənə dəfələrlə deyib, hətta deməyəcəm axırıncı dəfə hansı saatda dedi, nə dedi? Dedi, işin olmasın Ruslan Cəlilovdan. O bizim adamdır. O bizim adamdır. Dəyərləmə dələm, mən çox uzatmıyam. Görürsünüz, qorxur məni. Əvvəl bir dənə əclaf sözü ona deyən kimi belirir. Asaram, öldürərəm, kəsərəm. Görürsünüzmü? Qorxusundan həmən o qazı yatıbdır. Qazı yatıbdır. Görürsünüzmü? Əvvəl o yadıza salında 2 il bundan qalaq, 3 il bundan qalaq. Bir dənə əclaf, ay kəsəcəm, ay asacam, ay nə bilim, soxaram, partladaram, dağıdaram. İndi bu qədər videolar çəkir. Hətta Azərbaycanda o yazıq kişini ölümlə hədələyir. Balalarını mənə duxu çatmır deməyə. Qulağı deyəsən, haradansa nəsə eşidibdir. Qorxur məni hədələməyə artıq. Bu qədər video çəkibdir. Deyirəm, mən hədəliyib uşaqlar. Deyir, yox, qorxur sən hədələməyə. Oradan onu ölümlə hədələyir, buradan bura bunu mənə ölümlə hədələyə bilmir. Görürsün, hani bu lotuydu bu? Hani lotuydu bu? Fuad Muradov mənə dedi, o bizim adamdır, işin olmasın. İndi bu deyəcə mənə, bu deyəcə mənə. Qısaca deyəcəm ha sizə, qısaca deyəcəm sizə, qısaca. Konkret, konkret deyil, mən uzun söhbət uzadan deyiləm. Konkret, konkret.
Bir dənə ikicə cümlə. İkicə mən bu belə yaramazlardan danışmağa vaxtım yoxdur. Qazi alınıbdır. Biraz da söyüşü qalıbdır. O da başqa danışa bilmir ki ona. Ondan sonra məhkəmədə mənim iddiamlarımın biri nədir? Yəni istəyimin. Mənim iddiam odur ki, o adam söyüşsüz videosu yoxdur. O YouTube'a qadağa qoyulacaq onun çıxmasına. Mir Cəfər, səndən bir cümlə söz soruşacağım. Alo. Qoşmayım. Hə, o incidirlər oldu. Oldu. Obşumuzun sözün qısaltdığından talih var idi ha. Acından ölürdü. Az qaldı milyonu mən yemək zat göndərdirəm. Həməd o talih bilirsinmi nə deyib Mir Cəfərə? Bilirsinmi? Adam prosto yoldaş deyir efirə qoşma. Mir Cəfərə deyib ki, Mir Cəfərə, sən yaman pis yerə ilişdin. Ruslan Cəlilovun arvadı Ramiz Mehdiyə ilə çox yaxın qohumdur. Çox yaxın qohumdur. Təsəvvür edirsin. Mən deyəndə ki, bunu Əlin Ağıyev göndərib. İnanmırsınız siz mənə. Ala baxın da, bax, elementar baxın. Ala bax, diqqətdən izləyin. Salam qardaş, salam, necəsən? Narahat olma. Prosta yubatmayın da, yaxşı. Çünki məndə oradan yuxarıdan gözləyirlər ki, çəkilişi. Başa üstünə uğraş bu günlərdə bloggerlər onun haqqında xoş sözlər deyəcəklər. Güya siz KGB-nin agentisiniz, güya KGB bu işdə əli var, başa üstün. Yəni, göt-göt temalardır da, lazımsız bir şeylərdir. Güya Əlin Ağıyevin şəkilini qoyublar Cənab Əlin Ağıyevin. Cənab Əlin Ağıyevin. Güya Əlin Ağıyevin şəkilini qoyublar. Bununla, indi video yaymış axı, bununla, bunu Əlin Ağıyev əlaqələndirmiş axı. Pox ortaya çıxıb axı. İndi nə deyir? Adamlara deyir ki, İlqar Hacıyev barədə nəsə eləyin. Yığ da cəmaati yığ, nəsə şeyləsin, neynəsin, nağarsın. Amma DTK ilə əlaqəsi olmasın da sanki özləri çıxıblar, sanki orada bir könüllü eləyirlər bunu. Başa düşdünmü? Düşürsünüzmü? Gör nə deyir? Cənab Əlin Ağıyevin. Baxın. Bir yıq vacib sözüm var. Baxın. Ona görə narahat olun. Baxın. Yəni, göt-göt temalardır da, lazımsız bir şeylərdir ki, Əlin Ağıyevin. Şəkilini qoyublar Cənab Əlin Ağıyevin. Ona görə narahat olma. Sən quzu kəsərəm, sən şey elə. Bir dənə o video hazırlar. Əlin Ağıyevə cənab deyən əclav, şərəfsiz. Gesin elə Əlin Ağıyevin dizinin dibində otursun da. Nə vızqırdır Almanya'da? Qardaş, mən zəng demədim bu xəstəyə. Bu işdə sənə pul verilməyəcək. Yes. Çəkiliş elə. Bir addım sən at, biz də 5 addım sənin üzərinə gələk. Səni qucaqlayaq, bağrımıza basaq. Sən mənə buradan indi oturursan, öz problemlərini danışsan. Mənə belə qalsa, yəni başqa adama tapşırılsa, kamaxozun birinə zəng edib deyiləcək 50 dənə xadiməçi. Yığılıb üzünə duracaqlar. Sən adam axtarsan, nə bilim, başqa rayona gelsən, qardaş, lazım olmadı. Adam mənim videoma baxıb, görüb ki, dələduz adamdır. Deyib, sən işi gör, mən də görüm. Niyə mən qabaq eləməliyəm bunu? İlqar Hacıyevə qarşı miting eləməliyəm. Bu da deyir, mənim adamım canım, Əlin Ağıyev yuxarı, birbaşa Cənab Əlin Ağıyevnə və salam. Yığılacaq, ora bir yerə tapşırılacaq, qamaxozun arvadları tökülüb, söyəyəcək ya qarğıyacaq. Təsəvvür edirsin. Adam, indi düşübdür körpə uşaqlar söyməyə. Körpə uşaqlar söyməyə düşübdür. Məni də duxu çatmır hədələməyə. Düşüb onu hədəliyir, o Mir Cəfəri hədəliyir. Nə bilim, nə oyunla çıxır. Yad zaten mən bilirəm nə inəyəcəm, biz görürsün, mən onu məhkəməyə verməsəydim, mən də burada ondan 5 qat artıq söyərdim, nə bilim, nə inəyərdim, zaten mən belə şey, o səviyyə-səviyyə deyil axı, səviyyə-səviyyə deyil. Bugün çıxardıq TikTok paylaşıb, heç baxan da yox, tam ölüsünü, dirisini söhür. Xiyarı qoyubdur, xiyarı qoyubdur şalvarına, belə də qucaqlayıb çöldən qucaqlayıb video kəsib atır mənə. Şey, video mənə hazırlayıb, bir dəqiqəlik. Hani bə sən qeyrətin namusun harada qaldı, ə? Qeyrətin namusun harada qaldı? Hani mən sənə demişdim ki, sən özün demişdin,
Ki soyunacaksan göstereceksen de mene. Ne oldu? Özün dedin soyunacağım. Demeden hıyar koyacağım. Ya şalvarın gö. Hani soyun da. Soyun da ay pedofil. Get birinci mertebede tutulan Bəxtiyarı vur da elə baya boy oğlansansa. Elə baya boy oğlansansa ha? Neyse. Elə korkarsan bak. Doğuşan kimi korkarsan sen. Doğuşan kimi. Sen görürsen bir dana beli ilətdə pıx pıx elətdirəcəm sen gözlə. Gözlə. Sən lotusana, bura ağrını verimsən Azərbaycana, başı xarafın biri, başı xaraf. Eləmədən, dəyərli soydaşlarım, mövzumuz bu döyür, amma 5-10 dəqiqəmizi buna sərf elədik. Mən yenə də səslənirəm Azərbaycan xalqına ki, Ruslan Cəlilov barədə onun səsi, onun şantajı, nə varsa mənə verin. Məxviçilik qorunacaq, istəmədiyiz şeyi efirə verməyəcəm. İstəmədiyiz şeyi efirə verməyəcəm. O birbaşa gedəcək lazım olan yerə. İstər məmur olsun, istər müğənni olsun, istər vurulan məmur, vurulmayan məmur. Burada söz verirəm ki, sizə həmən şey efirə verilməyəcək. Lazım olan yerə gedəcək. Nəysə, keçdik başqa məsələlərə. Dəyələmədələrim, dəyələ soydaşlarım, deməli, Ermənistan çiçəklənir, Ermənistan gözəlləşir. Çünki orada demokratiya var, çünki orada xalqın seçiminlə Paşinyan gəlibdir. O boyda müharibədən sonra yenə erməni xalqı Rusiyanın köləliyindən qurtulmaq üçün qərb yönümlü Paşinyanı seçdilər. Hamınız gördünüz, düzdürmə? O boyda faciədən sonra belə Paşinyan seçildi. Dəyəli soydaşlarım, Ermənistan günü-gündən çiçəklənir. Azərbaycan isə bədbəxt olub gedir, bataqlığa batıb gedir. Gəlin baxaq, burada bir rəsmi xəbərə baxaq. Birinci, baxaq, rəsmi xəbərə baxaq. Bu arada, Türkiyə ilə Ermənistan arasında viza alınması sadələşdirildi. Yəni, baxaq, Türkiyə xəstəxanada avtomobilə gəlir, deməli burada nə deyir? Bircə dəqiqə. Qardaş, Türkiyə məni 700-1700 dollar cərimə etdi. Cərimə viza müddətinə görə böyük puldur. Hətta pulum olmasaydı xəstənin, deməli, nə uzun sözün qısası, bir Azərbaycanlı qardaş Türkiyəyə gedibdi, orada xəstəsini aparır, müalicə eləyib, vizanın vaxtı, viza vaxtı gecikdiyinə görə 1700 dollar cərimə ödəyibdi. Bax, indi belə bir şey deyir ki, Ermənistanla Türkiyə arasında viza sadələşdirildi. Artıq qapılar Ermənistan-Türkiyə qapılar açıldı. Əlbəttə ki, Erdoğan növbətlə seçilmək üçün, bir də İlham Əliyev doyuşandı, Azərbaycan xalqı da hələ özünü yuxuluğa qoyubdu. İlham Əliyev sadəcə neyniyir? Xalq qazanmaq istəyir, şey, daha doğrusu Paşinyan xalq qazanmaq, Erdoğan, Fransa var, Amerika var, böyük erməni diasporalar var, İlham Əliyevin diasporası var ki, yəni, Türkiyə, Erdoğan, Amerikanın könlünü almaq üçün, Fransa kimi devlətdən, hani Van Minutsa deyib o şey göydən gedir da, könlünlərini almaq üçün ermənilərlə münasibətləri sadələşdirir, gözəlləşdirir, qapıları açır, viza rejimini sadələşdirir. Bu deməkdir ki, demək olar ki, vizasız belə gediş-gəliş, istədiyin kimi, getginə, istədiyin kimi, gəlginə. Ermənistan, amma İlham Əliyev də qapıları bağlayıbdır. Qapıları bağlayıb, aynaları da bağlı İlham Əliyev. Skvazniyak eləyər birdən. Aya, İlham Əli. Baxa görə burada nə? Gürcistan. Keçək indi Ermənistanın Gürcistan tərəfinə. Yanvar ayının 12-sində Gürcistan və Ermənistan baş nazirləri iki ölkə arasında vizasız rejimin daha da sadələşdirilməsinə dair sənəd imzalayıb. Artıq bu ölkələrin vətəndaşları daxili şəxsiyyət vəsiqəsi ilə ölkənin sərhədini keçəcəklər. Baxın, daha da sadələşdir. Deməli, Türkiyə, Ermənistan, Gürcistan pasportunuza göstərərək gedəcək, alver eləyəcək, istədiyi biznesi quracaq. Bizdəki kimi gömrük yoxdur, 2 kilo sasika gətirəndə onu tulliyalar çaya. Oradan nə istəsə gətirəcək, nə istəsə aparacaq, azad ticarətini eləyəcək. Bax, Ermənistan belə çiçəklənir. Ona görə erməni donuz saxlamır artıq, donuz otarmır. Tacikistandan 600 dollardan bir rəqəmdir. Minlərlə donuz otaran gəlib, qoyun otaran gəlib Ermənistana. Ona görə bax, Qarabağda hansı ki İlhamla Putin özləri üçün aldıqları torpaq var. Xalq üçün yoxa, özləri üçün. Gördünüz,
Yabanı atlar, gördün donuzlar, marallar, ceylanlar, neler neler neler. Tabiat nice zengin idi. Gördünüz siz bunu. Gördünüz. Ezen vatanlar. Bakın bugünkü günde Ermenistan'da uşak pulu var. Bugünkü günde Ermenistan'ın iki parmağı olmayan birinci grup elildi. 180 bin dolar alır. Sıravi asker 113 bin dolar. Ama zabit, cizir zabitler ölenleri ve birinci grup elilleri alırlar 180 bin dolar. 20 bin dolar nakdi verirler. 160 binini verirler taksitle diye her aya bölüp verirler. Ona göre büyüğün Ermenistan. Bakın Ermenistan'a. Xestelere necə qayğı göstərilir. Evsiz adam yoxdur. Ərzaq Gürcistandan da ucuzdur. Bizdən 7 dəfə ucuzdur ərzaq. Çörək, digər məhsullar da, yemək 5-7 dəfə bizdən ucuzdur. Ermənistan Gürcistanda. Mən elə başqa dövlətləri demirəm. Dərmanlar 5-7 dəfə, 8 dəfə, 10 dəfə elə dərman var 25 dəfə. Bizdə Ermənistandan Gürcistandan bahadır dərman. Türkiyədən, Ermənistandan, Gürcistandan bahadır. Ermənistan bugün, Gürcistan bugün çiçəklənə-çiçəklənə gedir. Hər kəndə, hər evə asfalt yol, hər qapıdan krantdan su gəlir. İşıqsız erməni yoxdur, qazsız erməni yoxdur. Mən bugün baxıram hələ, Sumqayda baxıram şəhərə, Şəmkirə baxıram. Oy qardaş, 5 maşından 3-ü 06, 07, 011, 02-dir. Qardaş, hələ... Biz hiç gördünüz mü o əskərlərimiz gedən yerdə, hələ Qarabağ, o dağılıq yerlərdə hamısı Mercedeslər, S-klaslar, ciplər idi hamısı. Gördünüz mü əzəm vətənləri? Amma bizim şəhərlərimizə videolarda baxın, görün nə gündədik, nə gündəyik biz. Məktəbin nazir gəlibdi, nazir köpəy oğlu. Nazir gedib məktəbin nazir mavini. O şikayət olan məktəbə gedib də, bilir sizası məktəbdə şikayət olmuşdu. Deməli, nazir mavini gedib məktəbə, görün necə poza verir ha nazir mavini. Buyurun, baxın, ha. Buyurun, baxın, ha. Hələ məktəbin ən yaxşı tinini seçib şəkil çəkirlər. Bax, ən yaxşı tinini seçiblər, ora direktorun stolunu qoyublar ki, biraz yaxşı dursun. Baxın, baxın 21-ci əsrdə, görün Ermənistanda hələ belə məktəb varmı? Baxın, peçə baxın. Hələ yuxarı divarın nə qara idi, indi burada düşmüyü, bax divar, çox paylaşımları. Amma əslində, həqiqi paylaşım var, həqiqi deyəndə o gendən götürülmüş. Yuxarı, çərçivənin qırğına baxın. Bir qat aynaya baxın. Yuxarıdakına baxın, yuxarıda hələ burada görünmür, o bir kadrarda, qarıya baxın. Polun arasından əl girər, apa, polun arasından. Burada göstərsə, mən bir gün göstərdim, sizə bir də göstər. Polun arasından əl girər. Aya, başa dönüm, aya, bay, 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 aya, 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 qardaş, qardaş, montaj elədilər, bax, mən bir gün orta yaydım, polun arasından əl girər, montaj elədilər, aya, ora nəsə elə bir ki, düzəltdilər, orada polun arası görünmür, linonun kimi, baxın, aya, şəkili necə montaj ediblər, baxın, nə qədər montaj eləsələr, divarın çubu, sökü, kraskası, boy, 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 görün, nə nanəcif hakimiyyətdən üzbəyizlik təsəvvür edirsiniz. Əzəm vətənlər, dəyərli soydaşlar, bugünkü gündə görürük ki, Ermənistan istəyir söz azadlığına görə, demokratiya görə, istəyirsə iqtisadiyyata görə, istəyir inflyasiya görə, hər şeyə görə bizdən çox, çox, çox üstün vəziyyətdədir Ermənistan. Niyə belə olmalıdır? Ermənistanın heç nəyi yoxdur. Bizim neftimiz, qızılımız, qazımız, törpaqlarımızın daha aranımızın daha çox olması mümbit ərazilərimizin İlham Əliyev taxıl bilə səbəbini bir gedib oradan buradan taxıl dilənir. Torpağı o qədər əkmədilər, su vermədilər xalqa, torpaqlarımız da get-gedə hamısı şoranlaşdı. Baxın deyərlər vətənlər. Niyə görə Ermənistanda uşaq pulu olmalıdır, Ermənistanda məktəbdə qaz olmalıdır, bütün insanların işığı kəsilməməlidir, qazı kəsilməməlidir. Baxın da Qarabağda ermənilərdədir Qarabağ, baxın. Kəndlərə belə gedən yollarda, Avropadakı kimi yollarda işıqlar var. Onu dəfələrlə göstərmişik biz. Niyə bu Azərbaycanda olmamalıdır? Ha, niyə Azərbaycanda olmamalıdır belə şeylər? Dəyərli soydaşlar, niyə bu neft ölkəsində, qaz ölkəsində, bu enerji ölkəsində biz pis gündə olmalıyıq? Nəyə görə, bax, nəyə görə, Azərbaycan qadınlarını
belə alver bir kilo ətək qadın namusunu satmalıdır. Buyurun, baxın, bir kilo ətək qadınlarımız namusunu satır. Baxın, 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 baxın. Salam, buyurun, efirdəsiz. Allah, hər vaxtınız xeyir. Salam, sayaqlar. Mən Xaçmaz rayonuna zəng eləmişəm sizə. Buyurun. Xaçmaz rayonunda əxlaqsız yuvalar başalıb gedir. Aha. Yani buna hiçbir polis bakmıyor. Xaçmaz rayonunda, Xaçmaz rayonunda harada yani konkret olarak? Bakı yolu istikametinde sol tarafında. Bakı'ya giden yolda sol tarafta. Xaçmaz yolu Bakı yolunda yani Əxlaq Xana. Ha, buyurun. Bəli, bəli, bəli. Bu kafelerin adı Dalha'dır. Dostluğdur. Ha, ailevidir. Qamışlıqdır. Kafelerin adlarına bak. Kafelerin adlarına bak. Her kafede de 10 tane 15 tane kız kalente çıkır. Kendin kabağıdır, bir abırçılıqdır. Qamışlıq kafesinin kabağında belə deyim de size şehrin plakatı var. Kent cemaati var. Yeni kent cemaati çıkır, orada əməlli başlı kızlar kalente çıkır. Bir abırçılıqdır, rüsvayçılıqdır. Dükkana girebilmedi. Yani bu, bunu polis göz yumur. Polis gedi 5 mad 10 mad alır. Orada Həsənov Ceyhun var. Dalga kafesinde. Deyir ki, ben reisim ikinci mavinle Vəfal Cəfərova pul veririm her ay. Kafelerin adı neydi? Mən bir tane de yazım bura. Dalga kafesi, dostluk kafesi, qamışlıq. Dalga, dostluk. Qamışlıq. Dalga kafini işledi Nişanlı'yla Ceyhun. Dostluk kafesini işledi Ruslan'la Səman. Qamışlığı da işledi Rafael adlı müəllimdir. Hərbi müəllimidir, Çarxı kəndi sakinidir. Hərbi müəllim Fahişəxana işledir kafe. Orada bəli, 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 bəli. Çarxı kəndi sakinidir. Yəni, heç bir polis baxmır. Alırlar pulun 5 manat, 10 manat, yalanla kafe kimi fəaliyyət göstərir deyib. Yəni, çıxıb orada olan o qadınla, polis o qadın da demirəm, orada olan əxlaqsızlar hansı millətlər? Azərbaycanlı, Ruslu, nədir? Yox, Azərbaycanlıdır. Hamısı Azərbaycanlıdır. 25-30 manatı bədənlərini satırlar. Biz canı gedə bilmirik. Dəhşət. Bu şəkildə dükkanlara girirlər. Yəni, Xaçmaz polisi konkret olaraq buna baxmır. Mən cənab nazirimizdə xahiş edirəm, vilayət heyvazlıqdan ki, buna işıqlandıran, yəni xahiş edirəm ki, cənab nazirdən ki, bunun üstünə ciddi düşsün. Yəni, Azərbaycanda konkret olaraq insan alveri birinci nömrə, yəni nömrə birdir dövlətlər üzrə, belə deyim. Teşekkür ederim zenginize göre. Sen elbette güçlü gelir. Bir polis bakmaz. Teşekkür ederim zenginize göre hanım. Sağ olun. Değerli, buyurun, çok sağ olun, değerli vətənlərim, görürsünüz ki, bir kilo ətə, bir kilo bazardan qoyun ətinə insanlar namusunu satırlar. Xanım da deyir ki, vilayət Eyvazovdan xahiş, polis dillənmir ama nazirdən xahiş edirəm. O demir, rəisin mavininə pul verirəm, patent verirəm. Orada hər bir qız 25 manada bədənini satırsa, onun 20 manadı İlham Əliyevindir. Bunu bir dəfəlik buranıza soğun. Yo, 20 manadı yox. 15 manadı. 5 manat hər adama görə qızın özünə verirlər. 5 manat. Qızın özünə 5 manat verirlər. 5 manat da o müdür, uçaskov, uzad və rəis məisdir. 15 manat gedir vilayətə. Vilayət 5 manat da vilayətindir. 10 manadında 5-i mehribanın 5-i ilhamın. 5-i mehribanın 5-i ilhamın. Və salam, mən bunu belə bölüşdürürlər sizə. Yəni o Tbilisi prospektində bir adam bir kişi cinsindən olan öz arxasını satırsa 10 manada satırsa bilin ki 10 manadın 6-sı 7-si İlham Əliyevə gedir. 5-i 6-sı İlham Əliyevə gedir 7-si. Təsəvvür edin. 70% İlham Əliyevindir. 15% də qızın özü ilə müdür, rəis belə bölürlər. Bu da Azərbaycan. İlham Əliyev bunu eləyib. İlham Əliyev gördünüz mü? Ölkəni nə günə qoyubdur İlham Əliyev. Bədənini satmaqdan başqa kişili qadınla bir də götə girməkdən başqa
İşverenlik uğraşdıq eləməkdən başqa, dələduzluqdan başqa bir şans qoymayıb bu ölkədə. Heç bir insana İlham Əliyev. Məmurundan tutun sadə vətəndaşına qədər. Başqa şans qoymayıb İlham Əliyev. Dərdimiz çoxdur. Hamımız gedirik hara? Xalqın Səsi kanalına. Xalqın Səsi kanalına. Mən bilmirəm, burada deyirəm, sonra mənə səs atırlar. Qabı, sən haradasan, hey canlı yam, nə tez bitdi, hara getdin? Qardaş, sən mənə beyninlə qulaq assan, yoxsa arxanla qulaq assan? Mən dedim, bax, burada 50 dəfə elan edirəm. Burada adminlər linkimizi paylaşırlar o bir kanalda. O da bax, Xalqın Səsi paylaşır. Geniş yayımımız olur harada? Xalqın Səsi kanalında olur da. Xalqın Səsi kanalına gəldi. O da bax, yazırsan çıxmır, eləmi? Başa düşdüm, təzə kanaldır. Orada linkin üstündən vurursan, bax, belə dayandırırsan, bax, çat gedir. Görsən, Xalqın Səsi Rabo. Rabo paylaşıb orada bir HPPSH, YouTube, nə bilim, nə link paylaşıb. Onun üstdən vurursan, yayımın içində olacaqsan da, sonra da abunə ol, qutardı getdi də. Nəysə, mövzumuz belə idi. Paşinyan xalq seçibdi. Sokaqdan gəlib, xalq seçibdi Paşinyanı. İki dəfə dalvada. Paşinyan qərb yönümlüdür. Ermənistanda demokratiya var, söz azadlığı var. Ona görə Ermənistan çiçəklənibdi, sərhədlərini açıbdı. Erməni xalqı bizim xalqımızdan ən azı 5 dəfə, 7 dəfə yaxşı yaşayır. 5-7 dəfə. Aşağısı 5, yuxarısı 7. Hələ bəlkə biraz da artıq ola bilər. Yaxşı yaşayır. Azərbaycan isə məhv olub gedir. Məhv olub getmiş. Düzdür. Ümitsizliyi eləmirəm. Mart, may, iyun ayları İlham Əliyev üçün kabus olacaq. İlham Əliyev üçün ölüm ayları olacaq. Mən bilirəm, sənə deyirəm. Ramştayn indi toplantıda ayın 20-sində birbaşa Putin'e yaxın diktatorların orada mövzusu açılacaq. O diktatorlar üçün, Putin'in yanında olan diktatorlar üçün qərarlar qəbul ediləcək. Narahat olmuyor. Heç kefinizi də pozmuyor. Sadəcə amma mən real durumu dedim də. Real durum bu dəqiqə belədir. Amma 1-2 aydan sonra gözəllik bizə nəsib olacaq. Sağ olun, salamat qalın. Keçin, keçin. Keçin haksızlığa susma kanalına. Yayımımız orada başlayacak. Esas yayımımız. Burada sağ olun.